Korrupsiya nədir? Korrupsiya səlahiyyətlərdən şəxsi mənfəət üçün sui-istifadə etməkdir. Bəs insanları korrupsiyaya sövq edən nədir? O necə baş verir? Buna səbəb həddi olmayan nəfs, qazanc və ya insanların üstünlük əldə etmək istəkləridir. Hər bir halda motiv şəxsi maraqlar olur. Şəxsi maraqlar ictimai maraqlardan üstün tutulursa, bu zaman korrupsiyaya qurşanma halı gözlənləndi. İnsanı bu balansı pozmağa sövq edən ətrafdakıların da korrupsiyalaşması və ümumiyyətlə cəmiyyətdə korrupsiyanın normal hal kimi qəbul edilməsi də ola bilər. Əsas vacib məsələ isə korrupsiyanın bizə olan təsiridir. Təsirin həcmi isə doğrudan da böyüdür. Korrupsiya bizi sahib olduqlarımızdan məhrum edə, hüquqlarımızla birlikdə azadlığımızı əlimizdən ala bilər. Dünya İqtisadi Forumunun məlumatına görə inkişaf etmiş ölkələr hər il korrupsiyaya görə 1 trilyon dollardan çox pul itirir. Halbuki bu məbləğlə aclıq içində yaşayan 1 milyarddan çox insanın həyatını xilas etmək olardı. Korrupsiya sağlam mühitin formalaşmasına imkan vermir. İnsanları dayanıqlı gələcəkdən məhrum edir. Korrupsiyanın məhdudlaşdırılması bütün dünya ölkələri üçün tali yüklü məsələdir. Bu məsələnin öhdəsindən gəlmək üçün ilk növbədə cəmiyyətin bu bəlaya qarşı münasibətində dönüş yaratmaq gərəkdir. Hər kəs dərk etməlidir ki, korrupsiya ölkələri əyri güzgülər diyarına çevirir və nəticədə cəmiyyətləri düzgün inkişaf istiqamətindən uzaqlaşdırır. Korrupsiya ilə mübarizə ilk növbədə hökumətin üzərində məsuliyyət qoysa da, cəmiyyətin izləyici mövqedən uzaqlaşaraq mübarizəyə qatılmağını tələb edir. Korrupsiya ilə güzəşsiz şəkildə birgə mübarizə apararaq nəticə əldə edə bilərik. Antikorrupsiya sisteminin bir halqası ol.